Hər birinizə salamlar olsun dəyərli izləyicilər. Bu günlər biz Gəncə Maşın Bazarındayıq. Dostlar, kanalımıza abunə olun, dəstək olun, like atın. Bilirsiniz ki, bizə abunə lazımdır ki, biz hədəfimiz 100 mindir. Növbəti maşınımız VAZ-21 model. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur? Salam aleyküm. Aleyküm salam. Zəhmət olmasa maşınımız haqqında qısa məlumat verərsiniz. İl 2011-dir. Bir detaldır. 7800-ə deyirəm, real olunsa razılaşaram. Bir dənə də əlaqə nömrəsi istəyirsən qardaş. 055 250 53 02. Allah xeyir versin qardaş. Növbəti maşınımız Chevrolet Cruze LT. İndi sən maşınlarda sahibləri sən almaq alaq. Gələk maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleyküm. 11-2. Zəhmət olmasa maşınınızı atdıq, sən almaq verərsiniz. Maşın 2014-cü ildir. 4 ayda Azərbaycana gəlib, 4 ayda məndədir. Birinci sahibiyəm. Heç bir problem yoxdur. Təmiz 2014-dür, tex pasportda. Əslində maşın 2015 satışıdır. Qiyməti də son yeri 14600 manatdır. 14600. Hə, son yeridir. Bir dənə də əlaqə nömrəsi. 055 252 46 03. Allah xeyir versin. Sağ olun, Allah köməyiniz olsun. Növbəti maşınımız dostlar Kia'dır. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yox. Salam aleyküm. Salam aleyküm. Allah xeyir versin. Sağ olun. Qabaq, arxa çəkir, hər ikisi çəkir. Dizeldir. 2 aydır ki, 1 ay 15 gündür almışam. Satmaq istəyirik də. Son qiyməti nədir maşınınızın? Son qiyməti 31-ə deyirik, 30-a da deyirik. 30-a istəyərsiniz. Bir dənə də zəhmət olmasa da əlaqə nömrəsi istəyərsiniz. Əlaqə nömrəsi 055 683 9643. 9643. Allah xeyir versin. Sağ olun, Allah köməyiniz olsun abola. Sağ olun. Görək, bazarımız da Allah eləsin, düzəlsin.
Növbəti maşınımız var 2017'dir. Nisan maşın haqqı sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Allah xeyir versin, qardaş. Sağ ol, çox iyi. Zəhmət olmasa maşınımız haqqı qısa məlumat verərsiniz. Maşınımız 2300 il istehsalıdır. Deməli, 5 il əmi? Zavod istehsalıdır. Dəyişən detal işləri yoxdur. Yəni, tam nizam maşındır, belə deyək. Qiyməti neçədir? Qiyməti elə 5800-ə deyirəm. Real alıcı indirim. Real alıcı indirim var. Nə qədər indirim var? Arısa 100-200 manat indirim var. 100-200 manat indirim var. Bir dəndə əlaqə nömrəsi deyərsiniz. Tamam. Əlaqə nömrəsi bir dəndə. 050-985-29-29. 29-29. Allah xeyir versin. Çox sağ olun, sağ olun. Dəyərli izləyicilər, bax bu boyda bazarı gəzdik, gözəl bir yana bazilindir 14 manatdır. İndi isə maşını haqqında sahibi ilə qısa məlumat alaq. Maşın nəyi var, nəyi yoxdur. Salam aleykum qardaş. Əleyküm əsəlam. Allah xeyir versin. Sağ olun. Zəhmət olmasa maşınınız haqqı qısa məlumat verərsiniz. 2011-li 8800 edirəm. Maşında heç bir problem yoxdur. Qiyməti neçədir? 8800. Qiyməti 8800. Real alıcıya indirim var da orada. Bəli, var. Bir dənə əlaqə nömrəsi deyərsiniz. 055-220-35-77. Allah xeyir versin. Növbəti maşınımız Kia Rio'dur. İndi isə maşın haqqı sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum. Zəhmət olmasa maşınınız haqqı qısa məlumat verərsiniz. Kia Rio'dur. 2007-ci ildir. 1.6 motordur. Loop, kondisioner, disk, magnetofon. Hər şey var, hər şey təmin olunubdur. Heç bir problemi yoxdur. Qiyməti neçədir? Qiyməti 11.700. Real alıcı olsa orada nə qədər indirim var? İndi onu danışıb müəyyən eləmək olar, yəni razılaşmaq olar. Yəni də əlaqə nömrəsi deyəsən, qardaş? 055-812-2741. 2741, Allah xeyir versin.